şifre dünen de çıkabilirdi. Ama... Qafqaz ölkələri arasında bu musiqi janrı ən birinci Azərbaycanda yaranıb və həmin illərdə nə Gürcüstanda, nə Ermənistanda belə bir yəni musiqi janrı mövcud olmayıb. Hətta Türkiyədə belə mövcud olmayıb. 83-cü ildə hardansa xarici bir səs yazmalar vasitəsilə Çingiz bunu eşitmişdi ki, belə bir janr var. Ordaşılar gülüşdülər, dünənki keçdik. Çingiz də bizim səs rejissorumuz idi. Və Ozanın məşqlərinin birində Çingiz dedi ki, bu nə köhnə-köhnə şeylərdir siz ifa edirsiniz. Bax, indi cəmaat rep oxuyur. Və çox belə qısa bir müddət ərzində dünənki keçdi mahnısı hazır oldu. Və bu, Azərbaycan dilində ilk rep tərzində yazılmış mahnı hesab olunur. Mən rəpə çox həssas yanaşıram. Mənim üçün o rəp deyildi. Sadəcə olaraq Azərbaycanın, o vaxt Azərbaycanın estradasında o formatda olan hansı bir ritmin üzərində deyiliş formatında bir mətin idi. Mənə görə Azərbaycan rəpi, rəp musiqisi baxmayaraq ilk nümunə onu sayılar, amma Çingiz Mustafayevlə başlamır. Çünki bir treklə nəyisə başlaması olmadı. Əminəm ki, Çingiz Mustafayevin rəplə münasibəti yaxşı olub. Ümumiyyətlə, Çingiz novator idi belə. Çingiz yeni düşüncələri Azərbaycanda təbliğ edən və təbliğdən başqa üçün də özü də qaynayan bir insan idi. Texniki olaraq, mən bilirəm ki, Azərbaycanda ilk dəfə bizim dildə rəpi Çingiz Mustafayev ifa edir. Azərbaycan rəpi təbii ki, tarixə baxsaq Çingiz Mustafayev ilə başlayırsə, amma real artıq rəpə maraq yaradan və öz ilk böyük tamaşaçı kütləsi olan Anar Nağılbaz idi təbii ki. Anar Nağılbaz mənim üçün belə deyək də rəplə nəfəs alan insanlardan biri idi. Yəni mən o qədər rəpi sevməm. Albas qədər. Şəxsən mənim üçün rep, mən anladığım qədər rep, əlbəttə ki, Anar Nağılbazdan və Qəyirmandan başlayıb. İlk olmaq həmişə çətindir, həmişə təbii ki, müəyyən bir etirazla rastlaşırsan, ən əsası da Azərbaycan kimi konservativ bir cəmiyyətdə. Anar Nağılbazın repləri birincisi, ailəsi tərəfindən qəbul olunmadı, cəmiyyət tərəfindən qəbul olunmadı. Sözsüz ki, Anar Nağılbaz bir tarixdir, tarix yazan bir ifaçı idi. O ilk ifaçı idi kim ki Azərbaycan estradasına qeyri-etik sözləri musiqiyə gətirib, böyük səhnəyə gətirib. Bir də söyüşdə olsa da mən Anar Nağılbazın mahnılarını cipimdə kişmiş, nə bilim, zədara-bıra oxuyurdum və evdə deyirdilər ki, sən nə bilirsən? Qulağımızda bir söz var narka dünya, dil altında bir köz var narka dünya. Yəni, bu nə idi? Yəni, bunu kim oxuya bilərdi? Təbii ki, bu bir start olmalı idi nə baxsa. Mən elə fikirləşirəm ki, Nağılbaz heç də pis start eləməyib. Yəni ki, həmən ələfə 94-95, yəni əl oyunlar sarayını yığmaq hər artistin də işi olmuyor. Bir gündə iki konsert edən yeganə reperdi. Faytonla çıxmışdı xatirə mahnısı ilə. Bu bir fantastika idi. Ora toplaşanlar bəkəndə repin nə olduğunu ən azı 15 min gənc həmin dönəmdə bildi və bu bir, belə deyək də, rep tarixinin startı hesab oluna bilər. Anar repin meclisi idi. Yəni, fitri istedad idi. Anar şair idi. Anarın içində bir çox belə duyğular var idi. Çingizin açdığı yolu daha böyük elədi. Asfalt çəkdi ora. İşarələr, stoplar, şeylər, svitaforlar qoydu. Və ucu Azrep keçdi institut akt zallarından, keçdi ucu institut məktəb sport zallarına. Adam ucu başladı çox gəlməyə. 80-ci illərin sonlarında Rap Road, Texas, bu cür qruplar olub, amma onların heç bir səs yazısı gəlib bizim günümüzə çatmayıb. Amma Nağılbaz bunu ilk dəfə davamlı olaraq və bir növ rapper kimi, yəni bunu peşəyə çevirdiyinə görə də biz onu rapin atası və yaradıcısı hesab edirik. Ay, dalay, dalay. Ay, dalay, dalay. La, la, la.
o zamanda artıq yəni enli Amerika sayağı şalvarlar geyinmək, müasir rəqslər etmək, söyüş ifadəsi ilə olan kütləyə müraciət etmək. Yəni belə-belə addımlar, yəni Anar Nağılbaz bütün o zərbəni üstünə götürən bir insandır. Doktor Albin özü də legendadır. Doktor Albin ağzı açıq qalmışdı Nağılbazın flowsundan, çitkasından. Ağzı açıq qalmışdı. Mən Nağılbazın həddindən artıq Azərbaycan repində can yandırdığını görmüşəm. Təkcə özü üçün rep yazmırdı. Başqalarını dəvət eləyirdi və səhnələşdirirdi. Nağılbaz daha çox rejissor atmosferində idi və ssenarist atmosferində idi. Ona görə Nağılbazın yazdığı replər öncə klipləşdirilmiş replər idi. Anar Nağılbaz Azəri Rep Image Servizə $300,000 2000-ci illərdə pul xərcləyən bir insan idi. Dediyim kimi, Anar çox zəngin ailədən olubdu. Anar o boyda ofis götürdü, o boyda studiya açdı, kameralar aldı, kran aldı. Nə bilim, orada olan bəlkən bir 20-30 nəfər adamın səhər, günorta, axşam yeməyinə qədər hamısını Anar təmin edirdi bir il ərzində. Xaricdə əmələ gəlmiş bir janrın Azərbaycan dilinə adaptasiyası, qabağında televiziya bariyerləri, radio bariyerləri, bütün bu bariyerləri aşaraq o kasetlərdə, CD-lərdə bunun yayılmağı və fakt onu göstərirkən Nağılbaz istədiyinə çatdı. Mənim üçün Azərbaycan repi Dəyərman qrupu ilə başlayıb. Dəyərman, ümumiyyətlə, mən deyərdim ki, Azərepin onurğa sümüyüdür. Ev şəraitində yazdığımız bir-iki dənə albom idi, albom, kaset idi. Biz artıq bu formatdan bezmişdik və qərara gəldik ki, qardaş, gəlin, INS Records var, gəlin, gedək ora, bu kasetlərimizi gətirək. Bəlkə bunlar başa düşdülər bizi, bizə bir şərait yaratdılar. Biz kasetləri göndərdik. Dəyirmanın dəyirman kimi fəaliyyəti əlbəttə ki, ilk növbədə Seyfullah Mustafayev, Aytan İsmixanova təbii, yəni və dəyirman özünə aiddir. Mən o vaxtlar INS-in audio-video production-ında çalışırdım və 4 gənc uşaq, hərəsi 17-18 yaşı var idi. Çox dəbdəbəli, belə maraqlı rap üslubunda giyinmiş bir uşaqlar gəldilər və ev şəraitində yazdıqları kaseti gətirdilər ki, biz dinləyə qulaq asaq. Pəncərən, pəncərən, pəncərən. Bir iki həftədən sonra Andrey Simeonov, o vaxtı VVS Records, INS-in bir studiyası var idi, VVS Records, onun prezidenti idi Andrey Simeonov. Onlar bizə zəng elədilər, iki həftədən sonra dedilər ki, uşaqlar, biz qulaq astıq, bir yenilikdir, çox maraqlıdır, gəlin sizinlə bir kontrakt bağlayaq, müqavilə bağlı, bir illik. Çox xoşumuza gəldi, çox maraqlı idi, çox qeyri-adi səslənirdi, yenilik, nəsə bir yenilik idi bizim üçün. Mən necə bu proseslərə qoşulmuşam, sadəcə olaraq biz elə hamımız bir yerdə idik. O vaxtı mən daha çox söz yazırdım və kimsə bu rolu özlərinə götürməli idi. Əlbəttə ki, bu da mən idi, mən bu rolu özlərimə götürdüm. Həmin uşaqları dəvət elədik, onlar hələ dəyirman deyildilər. Adları da yox idi, sadəcə 4 dost. Dəyirman qrupunu Seyfula müəllim verdi bu qrupun adını və Azərbaycan xalq mahnılarından ibarət və bəstəkar mahnılarından ibarət Azəri Mek albomu işıq üzü gördü. Dəyirman mənə yadımda qalıb indiyə qədər ilk, belə deyək, Azərbaycan musiqisi ilə, Azərbaycan folklor musiqisi ilə xüsusən maraqlı sintezlərlə. Sarı gəlin parçaları onların elə ilk albomdan olan mənim indiyə qədər belə bəyəndiyim parçalardan biridir. Biz klarnet istifadə edirdik o musiqidə, meyxana da istifadə edirdik, muham istifadə edirdik. Ona görə də bu rap bizim üçün o vaxtı milli bir rap idi, milliləşdirmişdik o rapi. Yenə də onu götür, New York-a apar, hamı ona ekzotika kimi baxacaq. Şərq üslubunda olan nəsə belə maraqlı bir şeydir. Amma rap kimi ona baxmayacaqlar.
Amma Azərbaycan üçün sözsüz ki. Çox xoşum gəlir Ebidi Malikin yaradıcılığından, çox xoşum gəlir onun səsindən, çox xoşum gəlir onun tembrindən və onun yazılış qaydasından. Dəyirmanın yeniliyi mənim üçün o idi ki, dəyirman qrup şəklində gəldi Azərbaycan repinə. Yəni solo tək gəlmədilər. Və dəyirman qrupunda hər kəsənin öz dəstiqətindən qulaq asırdım yazma qabiliyyət. Məsəl üçün, Mir Yusifin avazı olmağı, Anarın avazını olmağı, amma mənə daha çox xoş olan Elmirin dəstiqətli idi. Müasir dildə mainstream deyirlər. Mainstreamə məhz dəyirman, birinci növbədə dəyirman gətirdi. Çünki onlar daha təşkilatçılıq olardı, daha yaxşı səviyyədədir, konsertlər daha keyfiyyətli keçirdi. Kliplər, dəyirmanın yəni, o vaxt elə klipləri var ki, indi hələ onu hələ mələm çəkmirlər. Azərbaycan repini bir növ zirzəmidən camaatın evinə, televiziyaya birinci növbədə dəyirman çıxarır. Ya Qarabağ ya ölüm, başqa yolu yox artıq. Ya Qarabağ ya ölüm, başqa yolu yox artıq. 2 il dalbadal biz Seydər Əliyev sarayında konsert verdiyi və ağzına kimi doldurduq. Xoş xatirələrdir, onu ilk dəfə biz elədik. Dəyirman üzvlərlə biz danışanda onlar o vaxtı mahnını necə yazmaqlarından danışırdılar. Yəni indi bir saata getdin studiyaya, hər şey hazırdır, qoydun YouTube-a. O vaxtı sən həftələrlə, aylarla bir mahnı ərsəyə gətirirsən, sonra da bilmirsən mahnını neynəyəsən. İş olaraq bu adamlar nə edədilər? Çox gözəl kliplərlə, belə kreativ treklərlə, daha çox qərbə yaxın işlər görməklə. Dəyirman qrupu Azərbaycan repinə bir səviyyə qatıb. Bu insanların çıxartdıqları albomlar, istər İlşad Xosənin, istər Nağılbazın, istər Dəyirmanın, digər reperlərdə böyük bir motivasiya yaratdı. Ən böyük onların Azərbaycan repinə tövbəsi bu olub. Əməyi yenə də tanılmazdır. Ən azından yəni ya Qarabağ ya ölüm proyekti ilə dəyirmanın söhbətini bağlamaq olar. Dəyirman belə ya Qarabağ ya ölümü verib Azərbaycan repinə. Yəni ki, ölməz bir single mi deyirlər? Azrepin himnini saymaq olmaz yəqin ki, amma Azrepin klassikalarından, 100% klassikalarından biridir, yəni danılmaz bir fakt bu. Günlərin bir günü uşaqlar bizə internetdən Ozan Arifin bu şeirini gətirdilər. Şeir çox böyük şeirdir. Sadəcə olaraq onun mahnı çərçivəsinə sığışdırmaqdan ötürü onu biz bəzi kupletlərini götürdük. Və Seyfullah müəllim təklif elədi ki, həmin bu mahnıda Çingiz Mustafayevın səsini salaq, ora montaj eləyək. Aranjmanını da mən özüm elədiyimə görə kompüter vasitəsilə bu imkan yarandı. Biz bunu elədik və çox-çox həddindən artıq, baxın, bax, indi danışıram kuplərin biz o. Mən bir milliyyətçi insan kimi sizə deyim ki, bir hansısa pop və rap qrupundan o sözləri eşitməyimə çox sevindim o dövrdə. Çox uğurlu bir proyekt idi. Bircə məqamdan başqa o emosional orada Çingiz Mustafayevin emosional sözləri var. Laçın tərk edən bizim ordumuza, ordu hissələrimizə daha doğrusu dediyi sözlər. Məncə oranda haqq salınmışdı və Dəyirman qrupunun üzvləri ilə də o vaxt söhbətim olmuşdu. Onlar dedilər ki, bəli, biz də elə düşündük. Amma sonra müzakirələr nəticəsində məsləhətçimiz bizə dedi ki, o orada qalsa yaxşıdır. Öz potensialı var idi, Dəyirman artıq adını qazanmışdı və o qazandığı ad üçün onu ifa eləmək bu prodüser mükəmməlliyi idi və ona dəstək oldular, onlar da onu ifa edilər. Halbuki, rap aləmində daha çox qəbul olardı ki, özləri yazsaydılar cümlə. Ümumiyyətlə, bu kəlmələr ki var, ya Qarabağ, ya ölüm və ümumiyyətlə, o mətində olan kəlmələr, cümlələr, o vaxt çox adam bunu səsi də oxuya da bilmirdi, qorxurdu. Çünki çox biraz ciddi kəlmələrdi, cümlələr idi. Səbəblərdən biri dövrə düşdüydü. İkincisi, sözlərdə olan və cəmaatın demək istədikləri var idi orada. Yəni, mən özüm də vaxt ki, olub bir konsert idi, dəyərim orada çıxışlıydı. Mən də zalda oturub eşitirdim onu və mən də müəyyən sözləri təkrar edirdim. Çünki mənim də eşitmək istədiyim sözləri gördüm ki, onlar deyirlər. Ya Qarabağ, ya ölüm mahnısı məncə heç televiziya olmasaydı da hardansa disklərdən olsun, kasetlərdən olsun, hardansa çıxasıydı, çünki buna ehtiyac var idi. Dövlət səviyyəli mahnılardan
Yəni o silsilədə olan mahnılar da olmalıdır. Həqiqətən. Yəni çünki o dövrdə o mahnı bütün Azərbaycan millətinin yarasını, yəni o qan sızan yarasını dilə gətirən bir mahnı oldu. Elə zamanıya çatmışıq ki, yəni deyiləsi deyil, amma ya Qarabağ, ya ölüm artıq aktuallığını itirib. Və Allahın böyüklüyünə şükür ki, doğrudan da ki, aktuallığını itirib. Elşad Xosa mənim fikrimcə Azərbaycanın canlı rep əfsanəsidir. Xosalı bir rep gətirdi. O da mənim üçün yenə də o vaxt bir rep də deyildi. Nəsə maraqlı bir şeydir. Mən ona rep deyə bilmirdim. Amma hər halda bir artıq repə çevrilmişdi. Elşad Xosa'nın da çox müstəsna rolu var repin inkişafında və Elşad Xosa'nın da bu günlərin belə tərəfdarlarının itirməsi yeni kitlər çıxartmamasının səbəbi yenə televiziyadır. O dönəm üçün xəbəri olan və onu izləyən ən belə qramatik cəhətdən maraqlı Amerika repinin kopyasında işləyən bir repçidir. İlk əvvəl biz onunla bir balaca soyuqluq var idi aramızda. Nəsə söz atırdıq bir-birimizə mahnılarda. Amma bir ara biz dostlaşdıq. O gün mənim yadımdadır. Xosa gəldi bizlə görüşə. Misal üçün, Xosa üçün mən şairəm. Bildiyimə görə müsahibələrin birində deyib ki, Uran şeir yazır. Bunda problem yoxdur. Mənim üçün o yəqin rap musiqiçi deyə bilərəm. Bəzən ürəkdən sevirik, amma bunu bilmirik. Kimə səhv yol xoş gəlir, kimə düz. Hər dəfə udmusan, bu dəfə uduz. Hər dəfə bunu işıqlandırıb, niyə Xoseyn haqqında, Xosey filan kəslər, nə bilim, host haqqında və yaxud nə bilim, ex haqqında, pastor haqqında tam biz istədiyimiz kimi danışmır fikrini gözləməyimiz səhvdir. Onun haqqı var. O, ictimai bir fiqurdur, ictimai bir şəxsdir. Elşad tək şeiriyyatda yox, musiqidə, fəlsəfədə, rəsimdə və bir neçə belə cürəbəcür elmlərdə biliyi, yəni maksimal səviyyəli olan bir insandır. Elşad Xosa mənim üçün klub atmosferində ümumiyyətlə repin taktikasını, deyiniş qaydasında şirinliyi, o səliqəliyi verən bir şəxsdir. Burada deyirəm, indi orada onun sevinəcək, amma həqiqətən də Elşad Xosey'dən də götürməli bir şeylər var idisə, mən müəyyən qədər götürdüm. Elşad da o qədər də bəlkə də etiraz yox idi, o qədər də bəlkə də hansısa məqamlar yox idi. Əlbəttə ki, var idi, bütün mahallarda bu var idi, amma yəni, buna aksent olunmamışdı. Amma fikrini çox gözəl izah edirdi və onun fikrindən cəmiyyətin əksəriyyəti, öz ilk növbədə pərəstişkarları və sonunda, sonradan gələn pərəstişkarları o fikirləri onunla bölüşürdü. Şəhər, yəni, həm rus dilini bilən, həm Azərbaycan dilində danışan, danışığının sözün yarısı rus dilində, yarısı Azərbaycan dilində olanların bəyənirlər onu. Mən Elşad Xosey'nin sənətinə hörmət edirəm. Çünki bu, Azərbaycan rəpinə böyük bir tövbəsi var. Baxmayaraq ki, bizim onunla atışmamız baş verib, söz atışmasından məsələ gedir. Pastor belə mahnılarının sözünə çıxıq, xəbərim yoxdur. Adını belə işitmişəm, şəxsənə görmüşəm, bilirəm ki, ekspert gillə yaxındır. Amma birgə görmüşəm onları. Olaraq təkcə Elşad Xoseyni yox, Uranı da görəndə ona bir ustad kimi yanaşırıq. Xoseydi, nağılbazdır, bunlar dəyirmandır, bunlar Azərbaycan repinin kamertonlarıdır. Yəni, Azərbaycan repinin ənənəsini yaratmış adamlardır. Biz əgər burada oturmuşuq bugün rep barəsində danışırıqsa, o 6 nəfərin adını mütləq çəkməliyik. Mən hörmət edirəm Elşad Xoseyə. Çünki o olmasaydı, Dəriya ilə ki rəqabət olmayacaqdı.
Layihə çox gözəl layihə idi və burada siz tək nəyə görə tək rəplə yadda qalıb, mən başa düşə bilmirəm. Proqram ancaq ona görə idi ki, indiyə kimi ondan danışırıq. Əsr veriliş idi, müğənniləri üz-üzə qoyan veriliş idi. Yəni sənətkarı sənətkarla üz-üzə qoyan. Və Azərbaycan rəpinin əfsanəvi hadisələrindən biri sizin saat verilişində Ərşad Xosey, Hüseyin Dəryə, Dəyirman, Anar Nalbaz həmin verilişdə mən studiyada idim, tamaşaçıların arasında. 13 yaşım var idi. Sizin saatda çox böyük rəğbətim var mənim. Sırf məsələn, o Elşadla legendarlı, yəni əfsanəvi Elşadla Hüseyin Dəryanın batılı, Elşad Maxıda gəlib çıxmağı falan, nə bilim, tükləmişiz biz. Konflikt. Hamıya konflikt lazımdır. Tamaşaçıya konflikt lazımdır. Konfliktsiz, yəni dəyişmə özü konfliktdir. İstir meyxana dəyişməsi olsun, istir aşıqların dəyişməsi olsun, istir şairlərin dəyişməsi olsun, konflikt. Bütün show biznes konflikt üzərində qurulur, bütünlüklə. Bilirsiniz, qarğalar 300 il yaşayır. Onda gərək biz onlara ulu babamız deyək də. Nə mənada mənasını indi açıqlayır. Axşam ataları sözü kitabını oxuyub ona görə. Sizin sahədən və musiqili meydanın qayəsi ondan ibarətdir. Gözləyirsiniz, yox, mən onu yaradırdım orada. Musiqili meydana Xosey gəlmirdi. Rəşad Xosey, hətta bir bazı məndən belə hər tərəfdən bir cür danışmağa cəhdlər var idi, amma təbii mümkün deyil olsa, bil ki. Mən deyirdim ki, Rəşad Xosey, sən gəlməsən, mən sənə sıfır yazacağım. Bu rəqabətdir. Mənə nə lazımdır? Nə Hüseyin Dəryə, nə sənin. Mən maraqlandırırım, mən 200 də maraqlandırırsın. Mənə lazım ki, Azərbaycanda refüsiyyət alsın, rəqabət yaransın. Bu televiziyadır. Televiziya belə olur. Bu sənət yarışmasıdır. Heç kim heç kimin arvadından danışmır, heç kim heç kimin ərindən danışmır, heç kimin qeybət eləmir. Bu sənət yarışmasıdır. Gəl, de. Bu disdə Hüseyin Dəryə ilə Xosenin və Dəyirmanın arasında o vaxtı Dəryə tək idi və bizə qarşı çıxmışdı. 5-6 nəfərin qabağına çıxmışdı, o da öz sözünü demişdi, bizə söz atırdı, cislər atırdı, biz də əsəbləşirdik. Hamı elə bilir, bu komersiya ideyası idi, bu belə deyildi. Biz heç vaxt Dəyirmanla görüşüb demədik ki, sən bir dənə bizə söz at, biz də sənə atıq, bir dənə şumixa yaradaq, nəsə belə bir şey, qalma-qal eləyək. Belə bir şey yoxdur, bu doğrudan da müharibə idi. Bura tin deyil, bura Targova deyil, bura efirdir. Efirə hörmət qoymaq lazımdır. Baxın, kimyəvi elementlər siyahısı var və kimyəvi element olmayan katalizatorlar var, düzdürmü? Hüseyin böyük figurdumu, bəli, böyük figurdur. Reperdimi, mübahisəli. Katalizatordumu, ciddi katalizatordur. Aləmi qatdı bir-birinə və Azərbaycan repi heç vaxt, bəlkə də o adını saydığım o 6 reper Dəyirmanın 4 uşağı Nalbaz və Xosenin sayəsində bəlkə ora gəlməyəcəkdi ki, onları qıcıqlandırıb ora gətirdi. Bu batıl repi həqiqətən bir yaxşı bir yerə daşıdı və bu Hüseyin Dəryə, Elşad Xosey, Dəyirman, Nağılbaz böyük bir kütlə yarandı. Bu rəqabət rəpi əla bir yerə gətirdi, çıxardı. Sizin sağlıqlar. Mən səhər üçün ətrafda işidirdim ki, telefonlar hələ o qədər mükəmməl belə telefonlar yox idi, düyməli telefonlar idi. Amma artıq hamısı bu rəpləri daha da şey edirdilər. Müğənnilər də danışırdılar ki, buna bax biz qalmışıq qıraqda, indi cəmat bunlara şey edir, maraq göstərir. Reytingdə bu dəqiqə bu iki nəfərin mübahisəsidir. Sonradan yavaş-yavaş Dəyirman qrupu da qoşuldu, Anar Nalbaz da qoşuldu və bir-bir intriqa və bir dövran yarandı. Bir neçə il bu getdi. Mən buradayam, burada heç bir qorxmaq momenti yoxdur, burada heç bir çəkinmə momenti yoxdur. Sadəcə olaraq oxumaq fikrində deyiləm. İllər keçdikcə, sözsüz ki, Dəri artıq mega bir stara dönəndə, biz də mega star artıq. Bu da bir aktual mövzu deyildi, biz artıq dostlaşmışdıq Dərə ilə, oturub bir yerdə çay içirdik, danışırdıq, amma duetimiz yox idi. Duetimiz biz qəsdən eləmədik ki, cəmat deməsin, nə oldu, siz də duet elədiniz. Əki, gedin tullanın. Biz onu axıra qədər belə saxladıq. Əgər repdən gedirsə söhbət Xosey, sevgidən, ulduzluqdan gedirsə Dəryə. Mən Allah Hüseyin Dəryəyə də rəhmət eləsin, əlbəttə ki, o da böyük iz bıraxdı. Amma burada konkret olaraq İsaid və İsaid söhbəti gedirdi və rap üçün bu çox maraqlı idi, həddindən artıq maraqlı idi. Ümumiyyətlə, konfrontasiya olan yer həmişə maraqlıdır. Dəryə, Allah ona rəhmət eləsin, mən anlamımda, hələ bugünə də fikrimi dəyişməyəcəm, bundan sonra dəyişən deyiləm, gözəl şairliyi olan bir milliləşdirilmiş rap idi. Refer idi. Çox böyük fanat ordusu var idi.
Mən ilk dəfə Hüseyin Dəryanı efirə çıxardandan sonra elə ilk verilişdən ki, Hüseyin sevildi. Birinci proqramdan sonra küçəyə çıxanda haradasa bir 700-800 adam artıq dərya-dərya bağırırdı. Hüseyin Dəryaya qədər boşluq oldu, çünki digər repçilər pul qazana bilmirdilər. Yəni, hətta populyar ola-ola məcbur idilər ki, paralel haradasa səhərdən axşama kimi işləsinlər ki, dolansınlar və rep hobbi tərəfində qalırdı. Hüseyin Dəryaya artıq növbəti rep çevrilişini etdi, repdən böyük pullar qazanmağa başladı. Mənim başımın tacı Xaqanım, mənim namusum, mənim vicdanım. Al sənə halal olsun canım, təki sən yaşa Azərbaycanım. Az dilli gənclər üçün Hüseyin Dərə daha yaxın idi. Rus dilli şəhər uşaqları üçün daha çox Xoseynə Dəyirman yaxın idi. Hərə özünün qəhrəmanını tapmaq istəyirdi. Bir özünün qəhrəmanı tapırdı Xoseydə. Daha çox qərb repini, qərb musiqisini təqid edən bir adamda. Digər öz qəhrəmanını tapırdı Dəryada. O bildiyi musiqini heç indiyənə kimi bütün repçilər yığılsa bəlkə heç bilmirlər. Hüseyin Dərya təqdim olunanda böyük ictimaiyyətə heç vaxt heç bir repə qulaq asmayan insanlar Hüseyin Dəryanı sevirdilər və düşünürdülər ki, rep budur. Yəni, günü bugün belə bir ifadə var ki, rep Azərbaycana Hüseyin Dəryaya da gəldi, ondan getdi. Az dilli gənclər çox böyük bir kütlə idi, tamaşaçı idi və bu böyük bir kütlə Hüseyin onu özü üçün götürdü. Hüseyin Dəryada həm rep yazırdı, həm meyxana belə deyək də formulası var idi ki, öz yaradıcılığında istifadə edirdi. Ona görə Hüseyin Dəryaya Azərbaycanda milli repin əsasını qoyan bir repçi kimi hesab oluna bilər. Dəryaya rep musiqiçi deyil. Dəryaya yeni bir stil gətirdi. Təəssüf ki, heç kəs onu anlamadı, qoydular adın rep. Dərya meyxananın pop musiqinin ortalığında olan bir stil gətirdi. Dərya rap mi deyirdi, flowsu var idi? Yox. Amma Dərya olmasaydı, o həmin dövrdə bum olmazdı. Hüseyin Dəryanı rap kimi qəbul eləmək lazımdır. Çünki bu bir tarixdir. Yəni, bunu danmaq bu dəqiqə nəyə lazımdır, bilmirəm. Hüseyin Dəryanın arxasıca gələn ordu ancaq Hüseyin Dəryanı dinləyirdi. O, onun üçün çox mükəmməl bir proses idi və bir insanın buna nail olmağı çox böyük bir şeydir. Sən onu bəyənərsən, bəyənməsən bu şəxsi fikirdir. Mən yəni Hüseyin Dəryanın dinləyicisi olmamışam, amma onun bu hip-hopun böyük bir parçası hesab eləyirəm mütləq şəkildə. Güləcəm sən üçün, yaşayaram sən üçün, öləcəm sən üçün. Onu qeyd edim ki, o zaman musiqi proqramları çox məşhur idi restoranlarda. Əgər adi müğənnilər, yəni bu sir deyil də, istər Ədalət Şükürov olsun, adlarını da deyirəm, yəni İradə İbrahimov olsun, Elariz Məmmədoğlu olsun, o zaman top müğənnilər əgər 30 dəqiqə çıxışa görə 50 min manat pul alırdılarsa o dövrdə, Hüseyin Dəryaya 4 mahnıya 100 ABŞ dolları məbləğini alırdı. O da haradasa yəni o vaxt yarım paçka şirvan pul edirdi də. Yəni 10 dəfə digər müğənnilərdən çox pul alırdı 4 mahnıya görə. Yenə də kefələ. Məsəl üçün, keyf elə mahnısını özü bəyənmirdi. Hüseyin Dəryaya rəhmətli keyf elə mahnısını bəyənmirdi. Amma mahnı baxdadı. Belə də olur. Keyf elə xalqın hit idi. Yəni, bu xalq bu mahnını özünə hit seçib. Buna kim nə deyə bilər? Hüseynin keyf elə məhəllə, yəni doğulduğu məhəllə, yəni ki, danışır ki, əslində çoxu qulaq asır, deyir ki, yəni nə mənasız mı? O mənasız mahnı deyil, o özü elə yazıb, yazılış qaydası elədir. Doğulduğum məhəllədə hamı bilirsən də bil. Bir tərəfi gülçiçək, bir tərəfi zilzibil, bir tərəfi cənnət, bir tərəfi cəhənnəm. Gəlib gedənlər bilər nə cürdür burada. Aləm yəni başladı artıq öz məhəlləsindən danışmağa. Bu məhəllə hamıda var. Razində də var, Vasimoyda da var, Sovetskidə də var. İnsanlar gördü ki, bunun həyatından danışır. (Gülüyor) 2002-2003-cü il Hüseyin Dəryanın ən pik dönəmində stadion konsertlərini biz bərabər çalışdıq. Ondan sonra 2003-cü ildə bizim yollarımız ayrıldı və artıq o bəlkə də bütün böyük layihələr hər hansı bir prinsipial mövqələr əsasında olur ki, o vaxt bir-birimizə nəsə sübut etmək istəyirdik. Mən də varam da bəlkə ona bir sübut kimi bir layihə idi ki,
mən sənə göstərərəm ki, səndən çoxdur da, dəriyə bir dənə deyil və gör mən indi nə qədər səndən də yaxşı repçilər ərsiyəyə gələcək və doğrudan da çox maraqlı bir dönəm oldu. Əgər bu veriliş rep verilişidirsə, pərçən ki, bu veriliş rep verilişidir, əlbəttə ki, böyük rol olub. Məndə varamı 2006-cı ildə Emin Əfəndi ilə İdris və mənimlə Cin. Başladıq bu layihəni, sadəcə olaraq sonradan bəzi şəxsi məqamlara görə biz o proyektdən Ceyhunla aralandıq. Mən də varam verilişi, sözsüz ki, o zamanə üçün, gənclər üçün, yeni repçilər üçün bir tramplin idi, yeni bir tramplin. Kim tutdu o tramplindən, oppandı, kim yıxıldı. Mən də varam ilk layihə olaraq SMS üzərində qurulan bir layihə idi. Mən o zaman televiziyanın işçisi idim, amma televiziyada kommersiya verilişi açılışı üçün ödəniş olmalı idi və bu səbəbdən biz birbaşa SMS-dən bağlıydıq. Şirşir Uran bəzi söhbətlərə qırağı çıxmır. Uran heç vaxt dediyi sözün dalında durur, amma onu yıxmır. Belə bir şey bizdə olsun məqsədi ilə yox, buna ehtiyac var məqsədi ilə ortaya gəlmiş. Ona görə onun olmamaq kimi bir şansı yox idi. Siz bayaq dediniz, o sizin saat verilişi Kamran Həsənin. Onun yanına rahat qoya bilərəm. Tam rahatlıqla qoymaq olar. Çünki növbəti repin gedişatına məndə varam təsir etdi. Təvəzzükarlıqdan uzaq olaraq mən təsir etdi. Məndə varam repi Azərbaycana televiziya şəklində gətirdi. Məndə varamla Uran oldu, Dadı oldu. Yəni, bir çox repçilər hansılar ki, bugünkü gün artıq, onlar da bəlkə artıq Azərbaycan repinin axsaqqallarına bənziyirlər. Talib Tali, Üzeyir, təsəvvür eləyin, Klanaplan, Dadı, Uran. Məndə varam Azərbaycan rep tarixində çox önəmli yer tutur. İndi elə verişdən olmamağın bəlkə də səbəblərindən biri o idi ki, o vaxtı Uranı Şahin Zirbə udmuşdu da. Hər kəs bilirdi ki, Uran qalibdir və o qalib ola-ola Şahin Zirbənin qalib SMS nəticəsində çıxması əksinə Uranı iki qat qalib etdi xalqın gözündə. İnsanlar yaxınlaşıb nə deyirdilər? Heç nəyə baxmayaraq bizim üçün sən onsuz da qalibsən, sən birincisən. Mən də varamın bir məhsulu peydə oldu sonra Uran. O da öz kütləncisini yığmışdı, o da öz deyiliş formatını gətirdi, sözsüz ki, bir iz qoydu Azərbaycan rapinin. Xüsusi olaraq demək istəyirəm, yeri gəlmişkən gələn həmin albomun 20-li olacaq. Yəni ki, qeyd edəcəm o albomu. O albom Azərbaycan rap musiqisində, bunu tam cürətlə deyirəm, ilk rap albomu idi, hansında bir ədəd plagiat musiqi yox idi. Patriotik mövzuda Kör Zabit doğrudan da çox güclü bir mağnı idi, güclü bir mətin idi, emosiya idi. Uran bu emosiyanı gətirə bildi, onda bu alındı. Urana qədər olan Azrep daha çox, belə deyim də, cəmaatın fikrini toplayıb, cəmləşdirib və lakonik şəkildə verən bir sənət idi. Uran isə çıxdı, başladı rəvayət danışmağa, rəbdə. Əslində qalsa Azərbaycan rəbdə onu itirməyindən qoxmalıdır. Onu bəyənənlər var, bəyənməyənlər də var, amma Azərbaycan rapində Uran bəlkə də mən deyərdim ki, bugünkü dövran üçün bir damardır, arteriya damarıdır. Bizim dilimiz freestyle-a çox da yatımlı dil deyil. Dəyirman heç vaxt freestyle deyə bilmirdi. Bugünə kimi biz onu deyə bilmirik. Bizim əsas problemimiz o idi ki, biz rus dilli gənclər idik. Və Azərbaycan dilini o dərəcədə bilmirdik ki, biz onu freestyle çıx Azərbaycan dilində. Biz rusca fikirləşib, Azərbaycan da tərcümə edib, Azərbaycanca danışırdı. Sadəcə olaraq sən sözün əsl mənasında şairsənsə və sən öz fikrivi qafiyə şəkilində, maraqlı, musiqi şəkilində formalaşdıra bilirsənsə, sən bunu bədahətən edə bilirsən. Sadəcə olaraq bunu professional şəkildə etmək üçün sən bunu məşq elətdirməlisən. Sən bir ay, iki ay, bir il, sən hər gün desən, sən avtomatik beynin öyrənir, məşq kimidir də, məşq, fiziki məşq kimidir. Rapperin freestyle deməyi özünün təcrübəsinin böyük olmağı deməkdir. Mən sualıma cavab verir, niyə görə konsertdə deməzdin, amma burada çıxırsa freestyle-a.
Uşaqlığımdan bilirəm ki, freestyle kingdir, yəni o bədahətən demək mövzusunda. Bu konkret mənim, belə deyək də, məqsədim idi ki, göstərim, bax, meyxanada bədahətən deyildiyi kimi, ki, aşıq sənətində bədahətən əlində sazla çalıb ifa etdikləri kimi, rap musiqiçi də onu eləyə bilər. Və düşünmüyün ki, rap qəribdən gəlib biz onu eləyə bilmərik, biz onu eləyə bilərik. Mənim istəyim bu idi. Ki, bu da mənim əlimdə, belə deyək də, kart blanşı idi həmişə. Bəzən meyxanada da olur dəyişmələrdə, reperlərdə də olur freestyle-larda. Sanki bir-birlərinə qalib gəlməkdən ötürü, məsələn, mən düşünürəm ki, yaxşısı bu idi o cavabı bir söz tapaydın, yaxşı bir sözlə onu yerində 30 liraydın. Nəinki, söhüş məncə ən axırıncı yoldur. Artıq o vəziyyətdən yəni çıxış yolu tapa bilmir, məcbur qalır, artıq başlayır söyməyə. Subyektiv öz fikrimə, mən gedib freestyle-a qulaq asmaram. Klanaplan qrupu güclü idi, mükəmməl idi. Bu günlərdə onu deyirəm. Klanaplan qrupunda qaymaqlar yığılmışdı. Allah Rüfət Əfəndiyev Məcidoğluna rəhmət eləsin. Ramil Nabran, o da rap sayılırmı? Oho, əla, o mənim əqidə dostumdur. Klanaplan alternativ rap eləyirdi. Ona görə onlar sadəcə istiqamət olaraq, çünki mənim yadımda biz məhz 2005-ci ildə belə iki klanın görüşü oldu, Kaspiyan Klan və Klanaplan. Və biz oturub söhbətlədik ki, sadəcə nə inir, nə edirik. Bizim istiqamətimiz daha çox küçə rapidir. Yəni, ola bilər söhüş söhmür, amma mənim ifadələrim, danışığım daha köbudur, daha çiğdir, daha küçəyə yaxındır, daha məişətə yaxındır. Onlar dedilər ki, sizin istiqamətiniz odursa, bizim istiqamətiniz alternativdir. Biz rəqsə və belə deyək də, daha çox əyləncəyə yönəlirik. Tamam. Bu qruplar həmişə dəyirman olmaq istəyirdi. Nə mənada? Bizim səviyyəmizə çıxmaq istəyirlər. Biz onları bir-bir tanıyırıq. Bizim dostlarımızdır. İndiyənə qədər öpüşüb görüşürük. Azikdir və s. çox təəssüf ki, Rüfət artıq aramızda deyil. Və onların həm geyim tərzi, onlar onu bacarmırlar. Maşınlar, baxırsan maşınların naxışıdır. Maşınlar, sınıq samakat ondan yaxşıdır. Ramil Nabran, nə olsun hard rap, old school deyən deyil. Reggaetonda əcdahadır. Baxmayaraq ki, musiqi plagiatdır, amma Nabran partlamışdır. Nabran doğrudan da partlamışdır. Bilçə ki, adam öz təxəllüsünü götürmüşdür parçada. Mən belə bir faktla musiqidə qarşılaşmamışam. Nabran, gecə, evdən gizlicə, gəldin bura yenə də səssizcə. Mənim repim olduğuma görə demirəm, buradan İsmail Əsədova təşəkkür bildirəm, bir də Savaş qrupuna. O mahnını mən yazdım, Nabranda gördüklərimi yazdım. Və mahnı nəinki bir il, mahnı bir neçə il, bəlkə də bir 10 ilə yaxın getdi. Bu 2003-cü ildən başlayaraq biz cindən başladıq bir yerdə fəaliyyət göstərməyə, studiya işində sırf. Nəxful özü ümumiyyətlə Azrəpə çox şey veribdir. Bilirsiniz niyə? Çünki Nəxfulun studiyasında başqa müğənnilər gəlib mahnı alıb gedirdilər. Təsvir edin, bəzi müğənnilər ifadə edib popüler mahnılar Nəxfuldan çıxıb, sözləri yazırdılar, mahnı verirdilər. Artıq 2006-cı ildə biz birləşdik Sörcü ilə bir yerdə. Sörcü, mən cin. Və Nəxtbulun ilk albumu başladı yığılmağa. Mövzudan kənar albumu 2005-in axırı, 2006-ın əvvəli idi. Məndə varımın dövründə, mənim 2005-də mən bir çıxışla əlaqəli Gəncəyə getmişdim və qayıdan başı İdrisdir ki, deyəsən, Nadirginin kaseti çıxıb. Nəxbulun güclü reperləri var idi. Azər var idi dost təxəllüsü ilə, indi mömin qardaşımız işləmir bu haqda. Sonra Hilal var idi, güclü reper idi o da. Və Nadir Nəxbulunla Ceyhun. Cin olsun, cin də rapçidir. Nə oldu, rapdən ara gəldi. Buludlar, pambıq kimi buludlar, bütün sevdiyim qızlara uğurlar, öpürəm. Host olur, oturursan Kamaza və Kamazı döndərirsən tam başqa yerə. Və host gəldi rapi döndərdi tam başqa bir istiqamətə. Host ideoloji bir layihə idi, hostun konsepti var idi. Qrup başlayanda 8 nəfər idi, ətrafımızda adamlar var idi və hərə bir ad demişdi, qalmışdı. Hətta host adından qabaq bir ad təsdiqlənmişdi, onun üstündə idi. Hostun yaranışı biraz daha belə
İndi bizim baxanda gördüyümüz idealist tərəfindən daha çox materialist tərəfə dayanır. Biz başlayan kimi çox böyük kütləyə sahib olduq. Təbii ki, hamının gözü götürə bilməz. Post Azərbaycan rapinə böyük bir dalğa gətirib, böyük bir kütlə gətirib və daha çox gənclərin rap musiqiyə cəlb olunmasında böyük bir rolu var. Açılmasın səhər, oyanmasın şəhər, boş qalsın yollar, mən bu küçələrdə tək nəfər. Məncə hostu Gənclər İdman Nazirliyi olsun, ideoloji qurumlar olsun, administrasiyanın siyasi şöbəsi olsun. Çox gözəl istifadə etmək olardı, ən azı onu türkçülüyə yönətmək. Host qrupu məncə yeganə rap qrupudur ki, mən ona doğrudan başında qulaq asmışam. Ana dilim əlbəttə ki, anam sevdirib mənə və müxtəlif yazıçılar var, Azərbaycan yazıçıları, şairləri, hansıları oxumuşam, onlar da sevdirib. Amma sırf belə show biznes tərəfini götürsək, bu INSCM və host olub. Host cüzü bir inqilab eləmişdi ki, biz diskləri küçədə paylamışdıq. Çünki bizə də hamı qapı bağlamışdı ki, yəni bu disk satılmaz, bu belədir, elədir, efirdən ümumiyyətlə söhbət gedə bilməzdi. Biz sadəcə minlərlə disk çap elədik, çıxdıq küçəyə, başladıq paylamağa və o yaxşı effekt verdi. Artıq host bir hərəkat oldu, gənclərin hərəkatı. Bu dalğadan sonra da bir çox reperlər, rap özü, mədəni bir janr kimi vüsət almağa başlamışdı. Elxanla mən tanış olanda ilk suallarımdan biri oldu ki, sən başa düşürsən mi ki, sənin kimi savadlı insan, sənin kimi gözəl bir yazıçı bir pakalinyanın bəlkə problemli gənclərin günahkarıdır. Belə baxdı mənə, deyir, sən ciddiyən deyir, hesab edirsən mi ki, yəni bu mənim fikrim və mənim niyyətimdir. Yaxşı olmağın bir yolu var, olmaq məzarlar. Baxmıram səmaya və görmürəm günəşi. Postun çox dəhşət dərəcəsində, mən bunu etiraf edirəm, sevənləri var idi. Mən hətta deyərdim ki, Elşad Xosədən, Hüseyin Dəryadan sonra postu sevgisini sevənlər belə oydular. Çünki host aktual problemləri danışırdı. Host biraz xalqın əsl sözü olmaq istədi, xalqın açıq sözü olmaq istədi. Sadəcə onu düzgün qaydada eləmədilər. Rayonlardan dirikən gənclər deyir, evdən qaçıb gəlib məni tapırdı. Deyir, mən şok vəziyyətində qalırdım. Ən böyük uğurumuz şəbəkə yaratmaq idi ki, bir-birinə bənzər düşüncəli insanlar internetin aktiv olmadığı vaxtda ki, sənin dostların ancaq sənin məktəb yoldaşların və məhəllə uşaqlarından ibarət olurdu. Başqa çünki yoxdur da, yəni Google Maps işləmir. Oradan o tərəfə heç kimi görə bilmirsən. Birdən sən bir forma girirsən, görürsən ki, hə, sənin məhəlləndə hamı avaradır, amma burada uşaqlar var, onlar ədəbiyyatdan danışırlar, rockdan danışırlar, onlar başladılar yığışmağa, görüşməyə. Bugün nə qədər dostluqlar var ki, onların kökü həmin host forumlarıdır. Hostun internetdə xüsusi dinləyici fanat ordusu yarandı. O dövrə qədər olmayan, öz deyək ki, xosunun ya mənim tişörtümü, ya kapşonumu, ya deyək ki, geyən yox idi. Çünki biz ümumiyyətlə o havada deyildik. Host onu getirdi. ...97-ci ildən bugünə qədər, misal üçün, Sumqayıt rapi də var idi, Gəncə rapi də var idi. İndi Bakı mərkəzli də, hər sferədə, bu, necə ki bugün heç bir yerdə iş yoxdur, Bakıda var, ancaq hamı yığışır bura. Əlbəttə ki, Bakı qədər effektli deyil idi. Sən orada gördüyün iş, orada çıxartdığın iş, oradakı effektlə buradakı effekt bir deyil. Gəncə rapinin öz zaqlaviyası var da, öz kitabının adı var. Misal üçün, Sumqayıt rapinin öz adı var. Ümumiyyətlə, bölgələrdə bugünkü gün daha çox qulaq asırlar. Nəinki bugünkü gün, həmişə belə olur. Nəinki şəhərdə. Mən bir dənə dinləyici tanıyam. Polad idi, deyəsən adı. Əgər səhv edirəm sözü. Qardaş Şəkidən dururdu, gəlirdi konsert günü, səhər saat 6-da. Biletini alırıb online, gəlirdi konsertə girirdi. Bölgələrdə olan fanat. Fanatlıq məncə heç Bakıda yoxdur. Gəncədə rap konsertdə olmuşam mən, çıxışım olub. Gəncədə olan diqqət tamam ayırdı rapə. Gəncəmi adı çox sevirəm. Sadə qızın ilk çıxışı Gəncədə olub. Onun gözləri onun torpağı alıb.
Narahatdır, çünki hələ qisas qalır. O bizim məktəbimiz idi, yəni gəncə rap. Bizim Erci də oradan çıxır. Gəncə rapinlə yaradılma tarixindən danışsaq, Allah rəhmət eləsin, Rəhman Atəş, mən. İndi bəzi sualların belə ikimizi qeyd edirəm, çünki mən elə fikirləşirəm ki, bizim daha çox əməyimiz olub. Ən çox da Rəhmanın böyük əməyi olub. Rəhman abimiz, Allah rəhmət eləsin, o məktəbin yaradıcısı oydu. Onlardan da mən fəxr edirəm ki, oradan ora məni Gəncə yetişdirib. Daha çox konservant şəhərdir Gəncə. Çox çətin idi. Həm get orada icra hakimiyyətindən danış, oradan gəlin dram teatrdan danış. Həm şahların özünün, bax sanki, reper olmaq istəyirəm, o reper dəxli yoxdur. Nə bilim, olub konsertlər, özümü stulu düzmüşük, qutarıb konsertdən çıxıbsa stolları qaytarırsan abiratını. Battle bir şovdur, bir gənclərin bir özünü göstərmək bir prizmadır, bir formatdır, şansdır. Hərdən bir baxırdım, bəzi uşaqlar çox yaxşı deyirdi. Amma o ki, gəlir söhüşlərə, bir-birlərini təhqir eləməyə, o bir balaca mənim fikrimcə olmamalıdır əslində. Battle mədəniyyatını gətirilənə qədər biz bura çox əziyyətlər çəkmişik. Mən indi olmaq çox fəxr edirəm ki, məsələn, sual verirsən Battle haqqında mənə, sən bilirsən Battle nədir? Ümumiyyətlə, rapin demək olar ki, göz muncuğudur Battle, mən belə fikirləşirəm. Və bugün fikrimi tamamlayıb və bugün o Battle-a daha çox həvəs var, nəinki track rapinə. Battle Azərbaycanda nisbətən təzə aktuallaşdı və bir show kimi, bir event kimi olmağı çox normaldır. İnsanlar sevir, dinləyir və bəzən olur ki, bir yaxşı battle çıxır, görürsən. Amma təbii ki, elə rəpərlər var ki, düşünür ki, battle çıxacaq, oradan tez bazar populyarlaşacaq, trampolin kimi istifadə eləyir. Düzgün istifadə eləsə, hə, lap yaxşıdır, trampolin hamıda bir cürdür. Kəllə kəlləyə olsun, yaxud da yer altıda, mən bilirəm ki, dəyişmə layihəsi oldu elə ictimaidə. Kəllə kəllə bilməm, kanallarda getdi, yoxsa müstəqil gedirdi, məlumatım yoxdur. Amma istənilən halda ad çəkilməlidir, çünki bu layihənin də rolu var. Amma onlar kopya elədilər daha komersiyallaşmış layihələri. Təbii ki, Rusiya kopyaları da Avropada, Avropa kopyaları da Amerikadan və Azərbaycan da məcburdur ki, bunların ikisindən birindən kopya etsin. Türkiyədən də eyni şey. Da orada hazırlıqlı gəlirdim. Yəni, sadəcə istəmədilər də çox çətinliyə salsınlar rapperləri də belə deyirdi. Qələbələ bitirib biz buranda, ölkədə rapin də biz duranda. Kəs səsi mızıldanma, mənim vaxtım alıma vaxt qızıldandı. Hal-hazırda battle rap inkişaf elətdirən bir rapperlər var. Biz konsert tərəfini, albom tərəfini, xaricə səfərləri açırıq, xaricdə əlaqələri düzəldirik ki, sabah ora gedib gəlməyə rahat olsun. Müasir rapdə yaxşı, istedadlı gənclərimiz var. Yeni nəsildən Rio var, çox perspektivli rapperdir. Mən son albomda onunla bir yerdə duet elədik. Bundan əlavə, məsələn, mənim keçən iki konsertimdə OKBR qonaqlardan biri idi. Düzdür, biz yeni mahnı yazmamışdıq, amma bir mixtape eləmişdik və kifayət qədər uğurlu, yaxşı qarşılandı. Ümumiyyətlə, mənə elə gəlir ki, OKBR ilə mənim tandemim çox uğurludur, həmçinin də ekspert. Ekspert mənim üçün şərqi ədəbiyyatdır. Son yaranan, daha müasir, maraqlı olan rapçilərdən bir dənə Mironu deyə bilərəm də. Çox uzaqlaşmışam, bilmirəm nə baş verir. Bastırı tanıyıram, bilirəm ki, yəni ifaçı kimi tanıyıram. Bilirəm ki, battle-larda yəni, güclü performans göstərib. OKBR də, Pastor də, Expert də. Onlar da Azərbaycan rapində çox böyük işlər görüblər. Hər bir bizdən narazı, özündən razı mənəm. Sözün illüziyası, rap sehirbazı mənəm. Yürüyən ideologiyaların intihası mənəm. OKBR çox dərin bir yazardır. Sözün əsl mənasında çox dərin bir şairdir. Expert və Pastor bir vaxta çıxmışlar. Mənə o ekspertdən çox Pastor maraqlı. Çünki onun o stilistikası, iç qafiyələr, qulaq qafiyələri və biri-birinə bağlanan zəncirli qafiyələr o mənə maraqlı gəlir. Çünki mən onun sadə formasını edirdim, bu daha mürəkkəbə getmişdi. O mənə daha maraqlı idi. Expert, OKBR, Pastor hər birinə yaradıcı insan olaraq böyük hörmət edirəm. Mənim zövqüm olmaya bilər, bu mənim zövqümdür, hər hansısa. Amma onların arxasında o boyda kütlə varsa, onlar avtomatik olaraq hörmətə layiqdirlər. İndiki gənclərə mənim münasibətim daha çox mənfidir, nəinki müsbətdir.
Təəssüf ki, onlar bu musiqiyə sırf kommersiya baxımından və dəb baxımından yanaşırlar. Bu da qeyri-peşəkar bir tərəfdir rapçi üçün. Rap'in biznes tərəfi hal-hazırda çox gözəl xosa görür. O, bütün o vaxtın hitlərini hal-hazırda yığıb bir araya və əfsanə olaraq, əfsanəvi hitlər olaraq klublarda oxuyur, çox gözəl də pullar qazanır, toylarda da çıxır. Oxumayın restoranda rap tapın başqa iş. Tədricən hamısı gəldi restorana, istədilər çalışsınlar, oxusunlar. Elşad Xosə də bugünkü gün toylara gedir, burada pis bir şey yoxdur. Sadəcə o dönəmdə onların baxışı idi bəlkəm. Bəlkə biz getdiyimizə görə bir qısqançılıqları idi. Biz nə vaxtsa bunu dedik və sonra peşman olduq. Biz peşman olduq ki, pul ancaq toydadır, biz neyini, nətər qalmaq. Gəl-gədə gizlin-gizlin oxuyaq. Birdən kimsə desə, bəs deyirdiniz, toyda olmaz. Nə tərsə fırradarıq da söhbəti. Elə də çıxırdıq hərdən bir, toylarda oxuyurduq, məcbur idiq. Amma bugünkü gün Mir Yusif də toylardan pul qazanır, Elşad Xosə də toylardan pul qazanır. Azərbaycan şov biznesinin öz reallığı var. Bütün yəni ki, yollar gedir çıxır toya və nəticə etibarilə rəpperlər toydan qazanan müğənniyə mahnı satır və bir növ o da toydan qazanmış olur. Ancaq tədbir də, ancaq tədbir idi, ancaq zakas ya ad gün. İndi rəpperlər bir neçə formada qazanırlar ki, artıq bu dünyada ənənəviləşmiş sahələrdir, formalarda elə Azərbaycanda da başlayıb işləməyə. Sırf rəpdən bir rəp konserti eləyib, o konsertdən bir 100 min pul götürən rəpper və yaxud da bir albumu satıb 50 min pul qazanan rəpperi mən bəlkə də var, amma mən görməmişəm. Pastor ildə iki dəfə konsert eləsin, 100 min manat pul qazansın. Bu, böyük pul deyil şov biznes üçün, mən sizi inandırıram. Şəxsən özümdən götürsəm, mənim ən böyük qazanç yerim konsertlərdir son illərdə. Çünki son il yarımda haradasa 13-14 konsertim olub. Yəni, Azərbaycan daxilində, Azərbaycandan kənarda və bilirəm ki, bu çox populyar bir format deyil bir çox rəpirdə. Amma mən düşünürəm ki, yaxşı komanda işi olsa, həqiqətən, yəni bunun qazanç perspektivi var. Elə işlə məşğullar ki, onlar hər gün pul qazanmırlar. Ola bilər 3 aydan bir, 4 aydan bir, 2 aydan bir. Ona görə biraz həssas məqamdır. Ona görə hamısına hörmətlə yanaşmaq lazımdır. Əgər çörəkləri rəpdən çıxırsa. Dadonun ümumiyyətlə proyekti qurulanda hamı əvvəldən şey elədi ki, bu klubdur da, bu klubdur və bu ən çox buna pul qazanmaq üçün enerji qoyuruq. Həm bir-birinə oxşar, həm də bir-birinin maralı seçilə bilən çox belə bir sənəti var Dadonun. Yəni, Dadon mənim üçün başqa bir, belə deyim də, başqa bir romantikadır. Bizim gəlirimiz pop müğənnilərə baxanda imkan verir ki, biz öz sənətimizə yatırım eləyək. Düzdür, bizim bugün altımızda nə yarım milyonluq maşınımız var, nə böyük bir villamız var. O, ondan ibarətdir ki, biz öz sənətimizə və sənətimizin keyfiyyətinə aşiqiyik və biz başa düşürük ki, keyfiyyətli iş görmək üçün insanlara pul vermək lazımdır. Bu istər hər bir sahədə dizayner, rəssam, klipmaker, rapper, fərqi yoxdur. Mənə elə bir janr göstərin ki, orada bu işlə məşğul olan yoxdur. Bu günləri mənə elə bir sahə göstərin, elə bir sənət göstərin ki, bu işlə məşğul olan yoxdur. Təəssüflər olsun ki, gəncliyimiz bugünkü gün narkotik istifadəçisi kimi rapçilərdən də vaz keçməyib. Prius sürücüləri ilə bərabər və orada da bilirsiniz ki, depressivlik olur, özünə qapanma olur. O biri janrlarda da narkotik vasitələrdən, nə bilim, kütləvi formada alkoqoldan filan istifadə edən var. Sadəcə o biri janrlarda ki, onlar çox pul qazanır deyə bunu örtbas eləyə bilirlər. Rapdəkilər bunu örtbas eləyə bilmirlər. Mən həmişə onu deyirəm ki, yəni Azərbaycanda necə narkotik rəpə bağlamaq olar ki, əgər texniki olaraq rəpərlərin, müğənnilərdən 50 dəfə azdır pulu. Yəni, onların alış potensialı ilə o birisindən ki, bir deyil də. İyrənc bir mənzərə yaradıblar. Sonra narkotik mövzusunu rəpərlərin üstünə atırlar. Elşad Xosə bəlkəm də yeganə istifadəçisidir ki, birincisi etiraf etdi özü, özündə güc tapdı etiraf etdi. İkincisi də
Elşad Xoca çox ağıllı adamdır. Mən bilmirəm, mən nə istifadə edib, nə eləyib. Amma Elşada baxın. Elə bil ki, öz hətta o gündə 3 dəfə məşqə gedən, səhərlər qaçan, öz yaşıtlarından Elşadın 45 yaşı var ardısa. Elşada baxırsan, o praborundan tutmuş üzünün rənginə qədər, saqqalının, köynəyinin yəni o dikliyinə qədər, hər şey üstündədir. Narkomaniya böyük bəladır və bütün sahələrimizdə var. Yəni, bilirik bütün sahələr və bu narkoman olmaq, yəni hansısa sahədə olduğu üçün eləmirsən bunu. Azərbaycan rəpindən beşlik desəm, bu Elşad Xose, Dəyirman, Uran, Qaraqan və ekspert olacaq. Post, Hüseyin Dərya, Elşad Xose, Uran, Okaber. Nalbazın adını qoyardım, top 1, 100%. İkiyə qoyardım postu. Üçə qoyardım pastırı. Elşad Xose, Hüseyin Dərya, Qaraqan, Okaber Erci. Dəyirman, Xose, Nağılbaz, Xost, ola bilsin Uran. Hüseyin Dərya, Elşad, Ekspert, Uran, Pastır. Beşinci özüməm, dördünü artıq insanlar düzə bilər. Üçüncü yerdə Ekspert. İkinci yerdə Yapon və birinci yerdə şübhəsiz Anar Nağılbaz. Nağılbaz Xose, özümüzü sayıdıq, komanda olaraq sayırım bizi, yəni sırf sövdür, mənim özümdən getmir. Okaber, LG ilə, yəni Acapella of Underground və Eftindən başlayaraq və bugünə kimi və yəqin ki, sonda bax, bugün məni təəccübləndirən Dəniz. Nağılbaz Xose, Dəyirman. Uran, host, ekspert pastır. Azərbaycan rapinin ən sütunlarıdır, ən sütunları. Feyz idi onlardan biri, Rio'du onlardan biri, Efraim'di. Hamının adını çəkməyə alınmır, çünki çoxdular. Nağılbaz, Xose, Dərman, Hüseyin Dərya, soram. Okaber, Pastır, Ekspert, Uran. Hara getdim çıxdım mən? Birinci yer əfsanə olduğuna görə təbii ki, Anar Nağılbaz Azərbaycanda repə, belə deyə də kütləvi olaraq ilk təkan verən insan. İkinci yerdə Hüseyin Dərya, üçüncü yerdə Elşad Xose, dördüncü yerdə Uran, beşinci yerdə özüm üçün ümumiləşdirərdim ora. Pastır, Tibu, Okaber, yəni bunlar artıq mənim üçün bir ölçü vahidi kimi gedir, çünki uğurludurlar, maraqlıdırlar, auditoriyası var, amma mən onların dinləyicisi deyiləm. Azrapin gələcəyinə inanıram, sadəcə dünyanı gözləyirəm ki, görəm bu dirəniş, ümumi həyat dirənişi ümumiyyətlə dünyanı hara aparacaq. Azrapin gələcəyini o tərəfdən görürəm ki, çox istedadlı gənclər var. Canavar kimi işlər görürlər. Biz indi elə bunun üzərində çalışırıq ki, dostlarımızla Synaps Label və onun ətrafı ki, biz bir dağa çevrilək və bizdən sonra gələ bilən bütün industriyaya artıq biz özümüz yatırım eləyək, kömək eləyək. Artıq rap düz yoldadır. Artıq sağlam yoldadır. James Brown sözü var, deyir, the best had yet to come. Yaxşı hələ gələcək.